Cənnətin üzqarası olan, üzrəm ifadəmə görə, bu Cəbrailov Zamiq Xudaverdi oğlu. Bu Avropada yaşayan Azərbaycanlılar səhifəsindən də paylaşım mən sizə göstərirəm. Bu insan insanların etibarından sui-istifadə edir. Bu həm cəmaata çox ziyan vurur. Küllü miqdarda ziyan vurur cəmaata. Burada da bütün şahidlər, hətta zərər çəkmişlərin çoxu burada yoxdur. Kanalımıza müraciət edən bir qrup vətəndaş Zamiq Cəbrayılovdan şikayətçidirlər. Onlar qeyd edirlər ki, Zamiq Cəbrayılov Avropadan avtomobil gətirməklə məşğul olur və bir neçə dəfə davamlı şəkildə avtomobili gətirərək insanların güvənini qazanır. Lakin bir müddət sonra bir neçə şəxsin ayrı-ayrılıqda küllü miqdarda pul alaraq avtomobili gətirmək adı ilə onları aldadır. Zamiq Cəbrayılov onlara verdiyi vədi yerinə yetirmir və telefonlarını söndürür. Şikayətçilər Daxili İşlər Nazirliyinin bir neçə orqanlarına, eləcə də Polşa səfirliyinə bununla bağlı müraciət etsələr də, lakin Zamiq Cəbrayılov haqqında heç bir tədbir görülmür. Son çarə olaraq onun həyat yoldaşının yaşadığı ünvana gedirlər. Ətraflı video müraciətdə. Mən Nuhov İsmail Şayıqoğlu. Probleminiz nə idi? Problemim ondan ibarətdir ki, təkcə mənim problemim deyil. Bu, qlobal problemdir, belə deyilir. Bu, millətin üzqarası olan, üzrəm ifadəmə görə, bu, Cəbrayılov Zamiq Xudaverdi oğlu. Bu, Avropada yaşayan Azərbaycanlılar səhifəsindən də paylaşım mən sizə göstərirəm. Bu, insan, insanların etibarından sui-istifadə edir. Bu, həm cəmaata çox ziyan vurur. Küllü miqdarda ziyan vurur cəmaata. Burada da bütün şahidlər, hətta zərər çəkmişlərin çoxu burada yoxdur. Çox xahiş edirəm ki, mühafizə orqanlarından, başda cənab nazir olmaqla, Vilayət Eyvazovdan xahiş edirik ki, bu insan barəsində təcili tədbiri görülsün. İnsanlara dəymiş ziyanın. Ətrafı deyəriz, necə ziyan vurub sizə? Hansı ki, burada da qeyd olunub, bütün saytlarda da qeyd olunub. İnsanların etibarından su istifadə edir. İş, kiməsə sənət düzüb qoşma, maşın gətirir kimin üçün sizə, sənət düzəldir kimin üçün sizə. Daha çox zərər çəkmişlər də, yenə də deyirəm, burada yoxdur hal-hazırda bəzi problemlərə görə, Azərbaycanda yaşanmadıqlarına görə ən çox problemi bu insan Azərbaycanda yaşayan insanlara vurub. Ən küllü miqdarda ziyanı yaşayan insanlara vurub. Bizim məqsədimiz burada ondan ibarətdir ki, birinci növbədə bu insanı dayandırmaq. Bu insan maşenliklə, yəni üzr istəyən məşğuldur, dələduzluqla məşğuldur, insanların haqqına girir, cəmaat balasının ağzından çörək kəsir, buna pul göndərir ki, hansısa bir iş məqsədindən və yaxud da ki, maşın almaq. Mən çoxdur burada qurbanlar, hansı ki, ən başlıcası da dostumdur ki, dostuma küllü miqdarda ziyan vurub bu insan. 30 min manatdan çoxdur. Bu qardaşın özünə də, bu Elvin qardaşı da Gədəbəydən rayonundandır. Özü də rəsmi müraciət eləyib. Gədəbəy polis idarəsində də rəsmi müraciəti olub bu insanın. Bu insanın rəsmi şikayəti olub ki, 50 min manatdan çoxdur bu insanda. Daha çox da insanlar var ki, hansı ki, zərər çəkir. Çox xahiş edirik sizdən artıq dərəcədə də bunu paylaşasınız, bunu efirlərə, digər xəbər saytlarda paylaşsın ki, bu insanın qabağı alınsın. Biz bu ünvana gəlmişik, çünki bu insanın ata ünvanı yoxdur. Bu insanın qaynata ünvanı buradadır. Bu qaynatası da bunun bütün işlərindən xəbər var. Bunun başlıca, başdan mənbəyi də elə hər bir işində bu Zamiqin, bunun qaynatasının xəbəri bütün işlərindən var, məlumatı da var. Sadəcə olaraq bunun qaynatasıdır ki, mən neyniyə bilərəm? Mən, o mənim kürəkənimdir, özü burada yaşamır və yaxud da ki, özünüz gedin problemi həll edin və yaxud da ki, bizdiyi deyil, bizdiyi bir məsələ deyil və belə-belə yayındırırlar cəmaatı. Biz elə fikirdik. Familiyası nədir, mən şəxsin yenidən bir dənə deyərdiniz? Cəbrayılov Zamiq Xudaverdi oğlu. Baxın. Cəbrayılov Zamiq Xudaverdi oğlu. Sizə küllü miqdarda pul mənimsəyib, deyib ki... Bəli, fərqli-fərqli şəxslərdə... Nə adından alın məsələn? Sənsin özünün nəyə adından? Bizim adımızın özündən mənim dostuma tır gətirməli idi. O adından alıb. Zəhmət olmasa... Qardan gətirəcəyik tır qardaş? Elə bil ki, Polşadan tır gətirməli idi. Biz özümüz də burada qalanıq, yəni qonşudur, qıraq adam deyildir. Bir məktəbdə oxumuşuq, sadəcə biz buna tır almaq ödünə pul vermişik. Pulu da vermişik, bir qismin nömrə göndərib ona vermişik, bir qismin yoldaşına vermişik. Yəni, burada da yığışmalıda məqsəd odur ki, bu kişinin, bu Zamiqin, nə atası var, nə anası var, rəhmətə gəlirlər, Allah rəhmət eləsin. Yaxın qohumlar, yaxın qohumu bir dənə, iki qardaşı var, o qardaşlar da bundan hüquq mühafizə orqanlarında işləyir. Əsas da növbədə qaynatasıdır, yəni bunun hər şeydən xəbəri var. Bu, belə pis çıxmasın, biz dəfələrlə burada nə qədər adam görürsünüz? Bir 15 nəfər var, hələ daha çoxdur. Hamı da bu qapıya gəlib, hamıya deyib ki, narahat olmayın, verəcək, narahat olmayın, verəcək.
düz 6 ay. Kesen ayın 20'si öz kızını, yani kişi öz yoldaşını, Zamik'in yoldaşını gönderip Avrupa'ya. Kinen körpü uşağına. Bu pis idiyse bunyana niye gönderiyorum kızı? İndi de deyir ki, ne inirsiz ölüyorsunuz, özsüz bilirsiniz. Avrupa hansı ülkeye kaçıp inmirsiniz? Polşa. Bu dəqiqə Polşa, Hollandiyanın... Almanda bir dənə Gürcistan Azərbaycanlısı oğlana 30 min euro Bu insan elə bir həyatsız insandır ki, bu insan abur həya deyilən bir şey yoxdur bu insanda. Yəni, həqiqətən də bu... Yəni, hər şeydən də... İndi sizdən bir şey soruşum. Bax, bir adama müəyyən qədər pul vermək üçün gərək müəyyən zamanda o sizin etibarınızı qazansın. Etibara ehtiyac yoxdur, qardaş. Biz bir məktəbdə oxumuşuq. Bir məktəbdə oxumuşuq, bir məhəllədə qalırıq. İndi nə kim nəsə gətirib? İndi nə gələk gətirib, bəli. Məsələn, üçündə yoldaşlar var ki, 3 dənə, 5 dənə maşın gətirib. İndi hamı, yəni bu qardaşa gətirib. Məsələn, bizə gətirməyib. Sadəcə mən məsələn, öz yerimə deyirəm ki, mən qonşum olduğuna görə, bir məktəbdə oxuduğumuza görə, deyirəm, qardaş, qıraq adama verməyəcəm o pulu gətirməyə. Sən gətir, deyib, okey. Gətirmişəm, pulu vermişəm, yoxdur, 6 aydır. Mən kredit ödəyirəm, bank ödəyirəm, nə bilim, yəni bu qədər olmaz da. Bu qapıya da gəlirsən, indi yüce kişi deyir ki, axır vaxta. Neyin üsüz eləyin, özünüz bilərsiniz. Bununla bağlı harasa şikayət eləmişsiniz? Bununla bağlı bəli eləmişik. Daxili İşlər Nazirliyində də eləmişik. Sənədlər də var burada. Cavab nə olur? Cavab hələ ki olmayıb. Yəqin ki, inşallah olar. Sonra, deyil mi? Nə vaxt şikayət? Sənən o getdiyi ölkələrin səfirliyini necə? Onların biz rəsmi müraciət eləmişik, Polşada hansı ki zərər çəkmişlər var, onlar da rəsmi Polşa polisinə yaxınlaşıb müraciət eləmişik. Sadəcə olaraq onlar da qeyri millət olduğuna görə Avropa deyirik, oranın da demokratiyası, yəni ki qeyri millətə qarşı biraz ikinci dərəcəlidir, onu da nəzərinizə çatdırın. Və yaxınlaşırlar həmin qardaşlar, fakt sübutlar da var ki, məsəl üçün, həmin qardaşlar məsəl üçün yaxınlaşıb, həmin bir qardaşımız var, Azərbaycanlı qardaşdır, bu qardaşın da, bir dəqiqə üzr istəyirəm, bizə dəqiqə üzr istəyirəm, burada biz qrup da yaratmışıq, hansı ki o qrupda çoxlu zərər çəkmişlər, hansı ki burada deyil, amma Avropadadır. O, bu maşını, Megan markalı maşını bu uğurlayaraq Hollandiyaya qaçqın kimi sığınıb. Ailəsini də buradan qaçırdı bu insan. Və bu insan, və bu uşaqlarının da viza sənədi üzr istəyirəm, göstərməyim, özünün üzünü göstərim. Uşaqlarının heç bir günahı yoxdur. Körpə uşağı. Çox zərər çəkmişlər var ki, hansı ki bir-birimizdən məlumatımız yoxdur. Ara vətəndaşdır. Bu indi hal-hazırda oturumu var, amma öz uşaqlarının, yoldaşının oturumunu da hazırlatdırıb. Hal-hazırda Avropadakı uşaqlar bunun oturumunu ləğvinə çalışırlar. Onu da inşallah nail olacaqlar ki, bunun tezliklə biz bunun deportasiyasını istəyirik. Çox xahiş edirəm hüquq mühafizə orqanlarından ciddi yanaşsınlar və bu qədər insana ziyan vurmasın və bu insanı gətirsinlər və insanlara dəymiş ziyanı qaytarsınlar, onu bu insandan tələb eləsinlər və onu hüquq mühafizə orqanları necə deyərlər, hüquq müstəvisində bu məsələni həll eləyib cəzasını versinlər. Bir həftə bundan qabaq Almaniyanın Essen şəhərində bir Azərbaycanlıya, yəni 30 minli alıb orada. Özündə 30 durur. Yox, onun Polşa vizası var. 3 illik. Yəni o istəyir Polşaya keçir, istəyir Hollandiyaya keçir. Yəni orada bilmirəm, Avropa rahatdır. Hə. Bir Azərbaycanlıya 30 min alıb Essen-də bir həftə bundan qabaq. Ki gözdə gəlirəm, ki maşınımı götürüm, gəlirəm. Nə maşın var, nə pul var, yetim qalıb orada küçələrdə. Yəni bu da Azərbaycanlı, o da Azərbaycanlı. Yəni bunun hər şeydən, yəni bu qapının bu pulları harda alıbdı? Bax, gətirib evində vermişsiniz, qapısında çöldə. Pulları belə deyək də, mən vermişəm öz yoldaşına, elə bil 10 min yoldaşına vermişəm Bayılbayda. Deyirdi ki, yəni Bayılbayda ev almışam özdə, Bayılparkda. Ev almışam, elə getmişəm ora, zəng eləmişəm, həmən buradayım, yoldaşı düşüb, pulu sahib vermişəm. 10 min ona vermişəm, 14 min... Heç bir sənəd almadan pulu vermişsiniz mi? Yo, hə, sən adamın qonşud da, yəni mən bundan nə sən adamı da, bundan o tərəfəsi var. Yəni 10 min ona vermişəm, 10 min Vəliyev var, yəni nömrə atıb, zəng eləmişəm yanında, deyib ver ona, söz, biz burada götürəcəyik. Ona vermişəm, onun da nömrəsi var, dünkü gün onunla da danışıram ki, yəni qardaş, sənə pul vermişəm, deyir qardaş, sən mənə vermişsən, mənə yanında da yığmışsan, ondan danışmışsan, o da orada götürəcəyik. Hansı mən şeylə vermişsiniz, valyuta ilə? Manatla. 10 min manat, 20 min manat vermişsiniz. Elə bil, cəmi 30 min 340 manat, daha elə bil
15.170 euro. Onda kurs 2 il. 15.000. Hə, o olub noyabrın 9-u. Başqa zərərsəm şəhərdə kim var? 21-in noyabrın 9-u. Hətta burada yəni vəziyyət olmayanlar var. Yəni ki, Avropada ən çox belə deyək də məbləğ Azərbaycandan atdı. O da etibardan sui-istifadə eləyib. Hansı ki, bu qardaş da məsələn Gədəbəy rayonundan rəsmi müraciət eləyib. Cavab gözləyir hüquq mühafizə orqanlarından ki, həmin şəxs barəsində özü də kredit götürüb, əzab əziyyətlə. Siz nə gətirmək istəyirsiniz Azərbaycan? Siz təqdim eləyin. Həsənov Ruslan. Nə gətir gətirmək? Siz gətirmək, bəli. Mənim deməli, amma oğlu Anargil Anar var. Onlar bir dənə maşın keçirdirdi ona. İkinci maşını məndən barı var, pulunu göndərdi. Onun maşını keçirdi. O maşının biraz miqdarı az idi. Məndə 50.000 manat idi. Bu gün sabah hələ də maşın gəlib çıxmaq. Sonra da belə yoxa çıxdı. İndi zəng edə bilmirsiniz, əlaqə ilə adam. Hələ zəng nömrəsi yoxdur, nömrəsi qırıb atıb. Yəni, aqsaqqal olaraq da bu kişi daha qonşanıdır. Bu aqsaqqal, yəni burada hamı gəlib bu qapıya. Bu kişi də indiyənə kimi deyirdi ki, narahat olmayın, verəcək, narahat olmayın, birini başına iş gəlib, narahat olmayın, verəcək. Keçən ayın 20-si öz uşağını, yəni qızını, iki dənə körpə uşağından göndər Avropaya. Cəmaatın... Yoldaşını yəni, bəli. Ailəsini. Göndərir onun yanına. Sən bilirsən ki, bu qədər adama, yəni alladıb da, fakt burada 9-10 nəfər var, hamını alladıb, hamı da bu qapıya gəlib. Sən bilirsən, sənə yezləndi, kürəkəndi, maşinikdirsə, sən onun yanına qızı necə göndərə bilərsən? Cəmaatın oğlu 15 ilin narkomandır, buraxmır ki, oğlumdur, cəhənnəm. Sən bilirsən ki, bu dələduzdur, bunun yanına qızımı göndərsən, iki dənə körpə uşaqla. Sən hər şeydən xəbərin var da. Büyünkü gün göndərəndən sonra qızın göndərəndən sonra deyir, indi nə istəyirsiniz eləyin, özünüz bilərsiniz. Biz heç nə eləyə bilmərik. Gedin istəyirsiniz, tutun istəyirsiniz, öldürün. Amma hamısından əlaqələr var. Ev də alıb burada, yəni biz indi azdan çoxdan Polşada yaşayanlar var. Onlarla danışırkən mən ev almışam. Məsələn, mən elə bilirdim ki, Bayılbayda, Bayıl Parkda. Öz yoldaşını ev alıb, özünü ev alıb. Çünki dəfələrlə biz orada pul vermiş. Düzdür. Plus indi deyirlər güyənim, öz baldızın adına alıb evi ki, yəni yayınmaq üçün. Bir qardaşı polisdə işləyir. Qardaşları. İndi də qardaşı deyir ki, yox, biz elə adamı çox. Bilsinlər, bu dələduz barəsində ciddi tədbir görülsün. Biz istəyirik ki, Azərbaycanın Polşadakı səfirliyi də bu məsələyə ciddi yanaşsın və onun tezliklə, tez bir zamanda deportasiyasını tələb eləsin Polşa hökumətindən, çünki onun oturumu Polşada. İttihamlarla bağlı cavab almaq üçün Zamiq Cəbrayılovun həyat yoldaşının yaşadığı ünvanda olduq, lakin qapı döysək də açan olmadı. Neçə dəfə gəlib qapını belə döymüsünüz? Olmasa bir 10 dəfə. Heç kim cavab verməyib sizə? Yox, cavab verirdi. Yəni ki, narahat olmayın, hamısı düzələcək, hər şey veriləcək. Yəni, mən də öz dostuma da belə deyək, maşın almışam. Yəni, mən istəyir eləməm, çünki imkan qonşusam da, gəl sən qazanır. Qonşu bunu kimsə gətirir, pul alıb gətirəcək, bəli, sən gəl. Yəni, deyib, narahat olma. Keçən ayın 20-si, 20 gün bundan qabaqda, qızını uşaqlarla göndərib onun yanına. İndi də deyir ki, nə istəyirsiniz, özünüz edəyərsiniz, mən niyə deyim.